Xoş gördük. Növbəti evimizdə Xırdalan şəhərində. Bax, bu fon üzünü gördüyümüz ev, bir başqa sözlə desək, gəlir gətirən evdir. Sizə gəlirinizə qatqısı olan əla bir təklif. Bax, bu baş tərəfdə görürsünüz, yolun o tərəfi tikilidir. Oradan bir qapı pəncərə qoyursunuz. Bax, bu istiqamətdə də o baş tərəfdən bir qapı pəncərə qoyub iki dənə ayrı ayrılıqda evi kirayə verə bilirsiniz. Çünki yolun o tərəfi küçədir. Bu da sizə birbaşa olaraq cibinizə gəlir gətirəcək. Evin fonucu, gəlin keçək indi də evin iç təqdimatına. Ev kopçalıdır. Alırsınız, qeydiyyata düşürsünüz. Və bir də onu deyim ki, evdə nə görürsünüzsə qiymətə daxildir. Mətbəx hissəsini gördünüz. Səliqəli evdir. İllərin evidir. Qiyməti 95 min manata təklif olunur. Dayanacaq hardasa bir 200-250 metr məsafədə Xırdalan şəhərində. Və növbəti yataq otağı. Sondan da qeyd edim ki, WhatsApp-dan qeydiyyatdan keçin, kanala da abunə olun. Təşəkkürlər.